Qardaşım Hüseyn Bala ad günü münasibəti ilə. Əziz olan qardaşım Hüseyn Bala, qoymaram ürəyində arzun qala. 60 yaşa çatdın Bakılı bala, gözümdə olmusan uca bir qala. Xahiş etdin mənə şeir yazginən, Həcci xanım ürək sözüm deginən. Bu şeirlə məni sevindirginən, 60 yaşımı təbrik etginən. Ana, ata incitmədin heç zaman. Tərbiyəli evlad oldun hər bir an. Sənə qurban inan olubdur bu can. Hamının dərdinə olmusan dərman. Balaları sevirsən çox ürəkdən. Ayırmırsan onları sən çiçəkdən. Bu nəvələr sevdi səni bələkdən. Xasiyyətin zərif olub çiçəkdən. Sındırmaydın heç bir kəsin qəlbini. Hər çiçəyin duydun gözəl ətrini. Atam təki əymədin qamətini. Çəkirsən hər balanın qeyrətini. 60 yaşın ay qardaşım mübarək. 70 yaşı hamılıqla biz görək. Şənlik edib ürəkdən arzu edək. 60 yaş yazılan tortunu yeyək. Şəhla Günay deyir canın sağ olsun. Hər tərəfin bağ-bağatlı bağ olsun. Evladlarla gülər üzün ağ olsun. Arxanda hər zaman onlar dağ olsun. Arxanda hər zaman onlar dağ olsun.